Bu il 20 minə dək şəxs səyyar və stasional sosial xidmətlərlə təmin olunub. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Sosial Xidmətlər Agentliyində 2022-ci ildə görülən işlərin yekunlarına əsas olunan mətbuat konfransında bildirilib. Agentliyin idarə heyətinin sədri Vüqar Behbudov bildirib ki, şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 4300 ümumilikdə isə ötən dövrdə 13100 mənzil fərdi ev təqdim olunub, post müharibə dövründə 324, ümumən ötən dövrdə 7500-dən artıq avtomobilin müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə verildiyi qeyd olunub. Bildirilib ki, keçmiş məcburi köçkünlər üçün Bakının Ramana, Ümid, Kürdəxanı qəsəbələrində, Abşeron və Samux rayonlarında inşa edilmiş çox mənzilli binalarda istifadəsiz qalan mənzillərin satışı həyata keçiriləcək. Peşəkar kadr bazası qeyd olunan kateqoriyadan uşaq yaşayış binalarından istifadəsiz olan mənzillərin satış da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həyata keçirilir. 23 yanvar 2023-cü ildə onlayn qaydada satış həyata keçiriləcək. Satışdan əldə olunan vəsait ölkənin digər bölgələrində mənzil növbəsində olan şəhid ailələrinin və müharibə zamanı əlilliyi olmuş şəxslərin mənzil şəraitinin yaxşılaşdırılması üçün onlara mənzillər alınmasına istifadə ediləcəkdir.